Nəhayət biz gəlib Fəxri Xiyabanın bu hissəsini çatdıq. Bəli, bugün Azərbaycanın xalq artisti, Azərbaycanın Nəsimisi, Azərbaycanın Babəki, Azərbaycanın Dədə Qorqudu, Rasim Balayev Əhmədoğlu Əbədi evi. Çoxlu əkləklər gətirilmiş bütün dövlət müəssisələri tərəfindən. Allah rəhmət eləsin dahi sənətkarımıza. Azərbaycan nə qədər yaşayırsa, Rasim Balayevin də sənəti, adı o qədər yaşayacaq xalqın qəlbində, mədəniyyətində, yaratdığı böyük əsərlərdə, filmlərdə. Görünür, rejissorlar və senaristlər tərəfindən düzgün seçim olub və Rasim Balayevə bu böyük əsərləri veriblər. Rasim Balayev də bunları ruhən sevə-sevə oynayıb. Nəsimini insanlara tanıdıb, Babəki tanıdıb, Dədə Qorqudu tanıdıb və digər filmlərdə məşhur obrazları ilə tanınıb. Allah rəhmət eləsin sizə, Rasim bəy. Bəzi bəy rollarında da iştirak edib, bəy obrazları da yaradıb. Ən yadda qalan, insanları qəlbən sirkələyən, Azərbaycan şairlərini Azərbaycana tanıtdıran Nəsimi rolu həqiqətən də dünyaya səs saldı. Nəsimini tanıtdı. Nəsiminin varlığını Azərbaycanda və kənarda hiss elətdirdi. Belə bir Azərbaycanın şairi, belə bir varlığı olub. Bunların hamısını Rasim Balayev etdi. Bax, gördüyünüz bu məzar, bu torpağın altında. İndi o əbədi yuxuya gedib. Yəqin bir müddətdən sonra daşa dönüb, daş heykəllər sırasında hər kəsin gözünə görünəcək. Allah rəhmət eləsin, ruhu şad olsun. Dəyərli xalq artistimiz.